Bu vətən torpağı uğrunda canlarını fəda eləyən qəhrəman övladlarımız illər keçsə də, əsrlər ötsə də heç zaman bizim yadımızdan çıxmayacaq. Biz onları unutmayacağıq və onların keçdiyi döyüş yolunu bizdən sonraki nəsillərə aşılamalıyıq və aşılacağıq. Təbii ki, onların bugün bu dövlət, bu xalq, bu millət, bu torpaq qarşısındakı canlarını qurban vermələri heç zaman unudula bilməz. Onların keçdiyi döyüş yolu bizim qürurumuzu özümüzə qaytardı. Onların keçdiyi döyüş yolu bu ölkənin uzun illər düşmən tapdağında olan ərazilərinin bərpa olunması ilə nəticələndi. Şəhidlərimiz sözün əsl mənasında bizim baş tacımızdır. Şəhidlərimiz uca Tanrının dərgahında olan ən ali mərtəbədə yer alan qəhrəmanlardır, yer alan insanlardır. Biz şəhidlərimizə olan münasibətimizi onlara olan sayğımızla, onlara olan diqqətimizlə göstərməliyik. Çünki onların borçları ödənilə biləcək borçlar deyil. Bizim vətəndaş olaraq, bizim dövlət olaraq, bizim məmur olaraq, kimliyimizdən asılı olmayaraq bu insanların qarşısında əbədiyyətə qədər gedən öhdəliyimiz və mənəvi borcumuz var. Və təbii ki, bu qəhrəman övladların, bu qəhrəman vətən oğullarının keçdiyi döyüş yolu bizim xalqımızın çağdaş tarixinin yazılmasında, çağdaş tarixinin formalaşmasında xüsusi rol oynayıbdır. Onlar uzun illər Azərbaycan xalqının, Azərbaycan dövlətinin üzərində olan qara ləkə, o məğlub adı, o məğlub damğanı üzərimizdən götürdülər. Şəhidlərimiz bütün dünya azərbaycanlılarının qibləgahıdır. Şəhidlərimizin uyduğu məzarlar, onların yatdığı torpaq bizim üçün ən müqəddəs torpaqdır. Bizim Kərbəlamız da, bizim Məşədimiz də, bizim Kəbəmiz də, bizim Məkkəmiz də, Mədinəmiz də məhz o şəhidlərin uyduğu torpaqlardır, onların uyduğu məzarlıqlardır. Ona görə də bizim heç birimizin mənəvi haqqı yoxdur ki, onları unudaq. Biz El Televiziyası olaraq üzərimizə çox mühüm bir missiyanı götürmüşük. Əslində bu bizim borcumuzdur. Şəhid analarımızı, şəhid ailələrimizi, qazilərimizi və döyüşçülərimizi cəmiyyətə tanıtmaq. Biz onları tanımalıyıq və tanıtmalıyıq. İstərdim növbəti qonaqlarımızı sizə təqdim edeyim. Qonağımız şəhid anası Qumru Məmişovadır. Qumru Məmişova şəhid Nurlan Məmişovun anasıdır. Eyni zamanda şəhid Elmar İbrahimovun anası Ümmü İbrahimova. Xoş gördük, sabahınız xeyir olsun. İstərdim qısaca olaraq mən Nurlan haqqında bir məlumat verim, Elmar haqqında bir məlumat verim. Elmar 1998-ci ildə Mingəçevir şəhərində anadan olubdur. Azərbaycanın ərazi bütövlüyünün uğrunda gedən döyüşlərdə 27-ci sentyabrda başlanan bu haqq savaşında döyüşlərə qatılan qəhrəman oğullarımızdan biridir. O, Suqovuşan uğrunda gedən ən gərgin, ən qızğın döyüşlərin iştirakçısı olubdur. Oktyabr ayının 6-sında qəhrəmancasına o torpaqlar uğrunda şəhid olubdur. Azərbaycan Prezidenti Ali Başkomandanın sərəncamı ilə ölümündən sonra vətən uğrunda medalı və Suqovuşanın azad olunması uğrunda medalları ilə təltif edilibdir. Biz belə qəhrəman oğulların, belə qəhrəman vətən övladlarının həqiqətən də qarşısında baş əyirik. Biz onların analarının qarşısında baş əyirik. Çünki o qəhrəmanı yetişdirən, onları tərbiyə edən elə məhz belə qəhrəman analardır. Bəli, bu anaların özləri də qəhrəmandır. İstərdim, Ümmü xanım, şəhidimiz haqqında siz də bir məlumat verəsiniz. Təbii ki, şəhid anasının dilindən eşitmək, o fikirləri cəmiyyətimizə çatdırmaq daha önəmlidir. Buyurun. İlmaz 4 yaşında iki nömrəli bağçaya daxil olub. 6 yaşında iki nömrəli məktəbə birinci sinifə daxil olub. Məktəbdə İlmar Güləriz idi. Paylaşmağı çox sevərdi, müəllimlərimi təsdiq edə bilər. 9-cu sinifi qutarandan sonra Peşə məktəbinə daxil oldu, qaynaqçı. 2 il oranı qutarandan sonra əskərlik vaxtına var idi. Dedi anam, bərbərlik sənətinə həvəsim çoxdur mənim. Ona görə qardaşım apardı, Arif var idi, bərbər. Onun yanına qoydu usta. Ustasının yanına öyrəndi bərbərliyi. Ki, əskəriyə gidəndə orada lazım olardı. Mən də orada onu istifadə edəyərim. Tam öyrəndi bərbərliyi. Əskəriyə getdi, Sumqayıta düşdü. 6 aydan sonra Qısara göndərdilər. Orada qramata ilə, təəfnamə ilə, əskərlikdən sağ-salamat gəldi. Ondan sonra
sınıf yoldaşı Türkiye'de okuyurdu, Şehriyar. Bize geldi dedi, İmma ama ben Elmar kimi bir okuyurlar, Elmar kimi satışa aktarırım, ben bir yerde kala. Ben üniversitede okuyam, o da bir işle meşgul olur, orada otak tuta yaşayak. Ben o uşağın saf olduğuna göre ona inandığım uşağımı gönderdim. 9 ay orada bir yerde kaldılar. Sonra gördüm dayanamıyorum. Zeng vurdum, Elmar eve kaydı. Ondan sonra berberlik yer açtı yakınımızda. 9 ay orada işledi. 9 aydan sonra Polat Heşim'e Allah ona rahmet eylesin. O şehit olanın sabahı. Elmar dostlarıyla ben bilmemişim. Könüllü yazılıp ondan sonra 21'inde Elmar gelir. Benim haberim olmuyor. Ama bu yazılmandan da haberim olmuyor. Gitmeyinde. Mağazaya gitmişim. Konuşlar dedi Elmar gitme. Ananı tek koyma. Dev yok gitmeliyim. Elmar gelir. 21'inde gelir kardeş. Akşam tarafı dostu Bekhtiyar. Telefonunda berberhananın açarında geldi. Dedi Elmar gitti telime. Telefonda dedi ki ben bana orada telefon lazım dedi. Açar da verdi. Ben pis oldum ki bana dememiş gelir. Biraz keşli konuşuldu. Nizami dostu. Öz telefonla kaç kaça geldi ki Elmar zehir vurur. Elmar zehir vurur dedi bana burada. Bana dememiş niye gitmişsin? Dedi ona narahat olma. Sağ salamat geleceğim. Ara böyle danışırdık. Dedim ay Elmar burada danışırlar ki hamı görüyorum skor gelir, yaralı gelir. Muharibi ki ana o hakta deme. Muharibi sözü var şu hakta danışıyorum. Ben arkadayım. Bir tek şalan diye ben arkadayım. O dese de ben hiç vakit onun sözüne inanmadım. Her saniye derdi ki muharebe hakkında danışın. Sonuncu telefon danışığınız ne vakit olur? Yani, sonuncu əlaqəniz, sonuncu danışığınız. En axırıncı danışığım bu olur. Zeyh vurdu. Dedi ana, 3 dəfə təkrarladı. Ana, özündən müqayyət ol. Bütün bədənim silkələn. 3 dəfə dedi, sağ ol dedi. Mən söz deyəm. Dememiş, cevap vermemiş, söndürdü. Ahırıncı danışı oldu. Bütün bedenim silkelendi. Hissedim ki şu an ahırıncı sefer danıştı. Bir tane de giydireyim, bir tane söz giydireyim ki kardeşim. Demek bende biraz siyahat güclüdü. Şu an askerlikten gelenden Elmar 2 saat sonra gittim yanına dedim ana kurban. Burada ne iş görürdün, ne işle meşgul olurdun. Dedi ona, ta gelmişim sağ salamat. Özde yakışı gelmişti, öyle kökenmişti. Öyle. Dedim öyle bir kurottan gelmişsin. Dedi ona, bize o kadar güzel bakırlar. Hakikaten de, yemeği işi, her sahiden razıydım ben. Özde razıydı. Dedi ona, tutak ki ben topsuyum. He ne olsun, ta salamat gelmişim. Bütün bedenim kardeşim titredi. O top değil ki, sürkelendi. Dedim ay Elmar, ben niye bir oldum, anam kurban. Demek kardeş, her saniye hiç muharebe yokuydu o vakti. Televizyonda adi bir muharebe, adi bir söz. Muharebe deyin ki bütün bedenim silkelendiriyor, çırpınırdı. Ondan sonra yuhu gördüm. Yuhu gördüm, evde yası gördüm kardeşim. Özüm, kara paltar arvatlar ortada, özüm salamatan, ayak üstüne durmuşum. Konşu var Cale, çığırır yuhuda, der İmmi ana, ayağına zoraf giyin, ayağım yanlıydı. Neyse, ondan sonra hemen yuhunun dalı elə bir ki, başka vaxt görmeyeceğim. Gördüm, bir konşu var Feride, elinde mikrofon pavqonun altından çığırdı. 3 dəfə, ay cəmat, müharibə qutardı, 3 dəfə, üçüncü dayıldım. Gördüm yuhudu, yürüdüm, sağda baktım beşin yazı. Dedim ben kime zeyh vura bilirim. Ben her saat yuxu görmem. Yuxu görürse dəqiqliyle olur. Gözledim, uyandılar. 9 yarısı, en kızlar. Seyir'e ne olsana deyirəm. Zeyh vurdum.
danıştım, deyirdi, yuxudur, deyir, müharibə var ki, müharibə, deyirsən, müharibə qutardı, görünsən, yası görünsən. Bu hamısı boş şeylər, dedim, yox. Mən yuxu gördüm, qaynənəm rəhmətə getdi, yası gördüm. Yası gördüm, yoldaşım getdi, yası gördüm. Elmar, biləyəm ki, gedəcək. Tam dəqiq oğlum, mən bilədim, uşağım gedəcək. O dərəcədə inanırım. Analar İl yarım, qardaş. Analar hiss eləyir. Hə, məndə hissiyyat gücdədir. İl yarım demək, əskərdən gələndən gidənə kimi. Evdə bütün günü rəmsir kənara idi. Deydim, ana qurban, sana nəyəsə olacaq, hiss edin. O da deyirdi, ana, valla uzanmışam evdə, evdə oturmuşam, maaş nalası. İnan, iş yerinə də gedirdim, rəm çırpınırdı. Deyirdim, İlmar, yanına gəl, yanına hiss edin, nəyəsə sağlayacaq. Elə bir ağlama mahalde gəlmirdi, qardaş. Elə bir hiss edirdim ki, ya qəziyə çarılacaq, neysə bir iş olacaq, uşaq bilirəm dəqiq. İl yarım demək, əskərdən gələnə, şəhid olana ki, mənim həyatım qıç olur. Son vaxtlar da demək, ay yarım qalmış. Elmar dedi, ana, bir dənə siz deyim, mən hiss edirəm dekabrə kimi qalmış. Dedim, ana, qurban, niyə dedi, ana, Allah hiss edirəm, mən hər şey demirəm. Hiss edirəm ki, mən dekabrə kimi qalasıyım. İnan bütün qohumu, əqrəbəsinə, hamıyla gedib görüşü, amma demiş də, mən gedirəm də, 21-də. Deyib, elə-belə gəlmişəm, elə-belə gəlmişəm. Bir dənə də sözü qeyd edeyim. Demək, mənim adamlıq, mənim qardaşların ikisi Alay Alkun dəstəsində könüllü vuruşu o vaxtı. Elə-belə toyda, bir məclisdə danışırlar müharibədən. Danışan ki, bu da 5 doğuymuş. Yürümüş, deyilmiş, day, day, siz dediniz, mən alacaq. Bunlar görüşmüş, ya bu nədir? Hər saniyə nə vaxt müharibədən danışan kimi yürüb o söz daylarına deyilmiş. Ondan sonra qardaşım. Ondan sonra müharibəyə 10 gün qalmışdı, 21-inə. Gelib dayısı gilə, büyük qardaşım gilə. Deyib dayı, deyib İlman, ne bilir belki aslan? Deyib, yox, bir dənə siz deyim dayı. Mən bu yaxınlarda elə bir iş görəcəm. Hamınız dərsiniz. O mənim bacım oldu. Bir dəyəcək halam oldu. Bir dəyəcək qohumumdu. Deyib, o da deyib, ağlına gəlmir ki, müharibə olacaq. Deyib, ayırmaq. Mən bilmirəm, sən rəis olasın, nə olasın ki, biz sənlə təxir edəcəyik. Adi, sən bərbərsən. Deyir, yoxda bir söz deyirəm. Bax, o şeyə siz dərsiniz. Bir bekaf deyir, niyə bekafsın deyir, yox, valla bekaf deyirəm, elə bir sizinlə görüşməyə gəlmişim. Ondan sonra bu getdi də, 21-də gedir. 21-də iş istəyirik də bu. O da hiss eləyirdi məndə dəqiqliyinə. Ondan sonra mən yenə evdə hiss elədim. Uşaq şəhid olanda evdə bildim. Evdə bildim, nəcər olub, ta onu çox demirəm. Aşağı düşdüm, Almari qonşumuz var, Piləkənd işte, onun qardaşı 92-də şəhid oldu, dedim Almari. Şəhid olanda evə gətirirlər, yoxsa promoyu basırırlar. İnanın, qonşu özü bilir. Dedi, yox, immi bacım, evə gətirirlər. Nədir ki? Dedim, nə bilim, hiss elədim, nəysə. Demək, mən bunun ölməyin, il yarım əzab çəkmiş, anabalı evin içində, biz yaşayamamış. İnan, o dərəcədə ürəyim çırpınır, istəyirin dərman atam. Amma Allahdan qorxuram. Mən namazdan qırıram, Allaha çox inanıram. Mən həmişə şəhid analarına deyirəm ki, Qurana görə biz xoşbəxt analarıq. Belə danış, anayam, analıq hissi məni gözəmirəm. Mən ahirlığa görə ağlayıram. İstəyirəm onu qucaqlayam, istəyirəm üçan qoyam. Belə o mənədə ağlayıram. Amma mən biləməyəm oğlum şəhiddir, yüksək mərtəbədədir. Bütün o böyük əzizələr, nə bilim, onlardan hamısından ucadı. Mən həmisi şəhid analarına deyirəm, təsdiq eləyər bacım. Deyirəm, biz fəxr eləyək ki, bizim oğlumuz şəhiddir. Qurana görə biz xoşbəxt analarıq. Şəxsən mən Qurana görə, mən xoşbəxt anayım. Mən bir yerə gedəndə, elə bir o dərəcədə, özümü o dərəcədə sadə aparıram ki, həmən adam arxadan deyir ki, ay ana, sən nə şəhid anasısan, sən nə cür şəhid anasısan, ta demirəm də nə olur. Deyirəm, ay oğlum, həqiqətən mən şəhid anasıyam, deyir, bilirik, şəhid anasısan. Sonra daldan deyirlər ki, Allah sənin xala ürəyinə görə versin, biz məhəddə qalmış, sən şəhid anası bu dərəcədə mülayim olar. İnanırsan, çönürəm, o da məndə təzə yaranır. Ki, arxadan bir də çönür gəlir, deyirəm ki, ay oğlum, Allah taala məni ürəyinə görə verir. Təəccüblənik görürsün, nə deyəcəm? Ona görə ki, mənim oğlum şəhid olsun. Bu iş, bu söz demək təzə yaranıb. Allah eləyir, deyəm, Allah sizə səbir versin.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də onlar Tanrının dərgahındakı ən uca mərtəbədədir, onlar ən uca zirvədədir. Biz bütün şəhidlərimizə hər zaman sayğı göstərməli, onun ailələrinə sayğı ilə yanaşmaq, o insanları unutmamaq. Bu bir mənalı şəkildə bizim boynumuzun borcudur. Bizim digər 44 günlük vətən müharibəsinin qəhrəman şəhidlərindən biri də yenə 29 sentyabr 2000-ci ildə anadan olmuş, Mingəçevir şəhərində anadan olmuş Nurlan Məmişovdur. Nurlan Məmişov Suqovuşan və Talış uğrunda gedən döyüşlərdə iştirak edib və məhz o döyüşlərdə qəhrəmancasına şəhid olubdur. Cənab Prezident Ali Başkomandanın sərəncamı ilə Suqovuşan və Talış uğrunda gedən döyüşlərin iştirakçısı kimi medallarla eyni zamanda cəsur döyüşçü medalı ilə təltif olunubdur. Qumru xanım, istəyərdim siz də Nurlan haqqında, onun keçdiyi döyüş yolu haqqında, döyüş dostlarının onunla bağlı hansısa bir xatirələri varsa bizlə bölüşəsiniz, buyurun. Biz ailədə 5 nəfərik. Yoldaşım özü, böyük oğlum var, 23 yaşı tamam oldu, Məmişov Orxan. Bir də balaca qızım var, 5 yaşı yanvar ayında tamam olmalıdır, Xədicə. Birimiz oradan başlamaq istəyirəm ki, çox bir-birinə bağlı qardaşlar idilər. Yəni, balaca olsa da, bacısından da bir-birinə o qədərə bağlı idilər. Çox bir-birinə bağlı, çox bir-birini çox istəyən, yəni Orxanın birinci növbədə dostu Nurlan idi, Nurlan da birinci növbədə dostu Orxan idi. Belə qardaşlar idilər. Bugün məsələn, bu barəsindən Orxan tək qalıb deyə bilərəm. Nurlan 2000-ci təvəllüddü, özünüzdə qeyd elədiniz. 2000-ci, 2007-ci ildə gedib məktəbə. Rusiyada yaşayırdıq o vaxtı. Biraz oxudular, sonra qayıtdıq gəldi şəhərə, Mingəçevirə. Ondan sonra rus dilində oxudular yenə də, Azərbaycan dilində yəni oxuya bilmədilər. 14 nömrə məktəb bitirib, yaxşı oxuyub, yəni demirəm ki, yaxşı oxumuyub. Məktəbdə uşaqların sevimlisi olub, dostlarının, yəni sinif yoldaşlarının, özündən böyüklərin, müəllimlərin sevimlisi olub, müəllimlərin sevimlisi olub. Biraz nadinc uşağı idi olmağına, amma yenə də çox istəyirdilər. O qədərə ürəyi təmiz idi, o qədərə. Yəni, mən Nurlan haqqında nə tərdiyim bilmirəm ki, onu ifadə edə bilim. Həqiqətən də son tikəsini belə bölüşən, son tikəsini bəlkə də yeniyib qarşısındakını verən elə bir oğul idi, elə bir bala idi, elə bir dost idi. Nurlan məktəbi qutaran ili də elə əskərliyə gedib. Avqustun 29-unda ad günü oldu. Oktyabrın 5-ində həqiqi hərbi xidmətə gedib. Əskərliyini də Füzulidə keçirdi, Füzuli rayonunun. Yəni orada da... Bəli, o zaman bəli, təmas xətti idi, döyüş bölgəsi idi. Bəli, döyüş bölgəsi idi, bəli. Gələnə qədər də elə özü orada ərzə yazıb yuxarı çıxmışdı posta, yəni səngərə. Gələnə qədər də səngərdə olub, posta olub, bir il, altı ay. Mən bilə bilirdim ki, ömrümün ən çətin günləridir, uşağımız əskərlikdən daha belə də çətin yerdədir. Amma bir ayda artıq saxladılar. Karantin başladı, yəni elə bir onların gəlmək vaxtına düşdü, biraz aranın çox möhkəm qarışdığı. Bir ay artıq qaldı, həmən o bir ayda bir zülümlə keçirdik, elə bilirdim ki, yəni həqiqətən ən çətin günlərimiz bulardı. Qayıtdı, gəldi, aprel ayının 20-sində gəldi əskərlikdən. Amma bir şey qeyd eləmək istəyirəm ki, yox, qardaşı da, atası da Rusiyada idilər. Onlar da karantinə görə gələ bilmirdilər. Təzə başladı, onlar gedən kimi karantin başladı. Nurlan əskərlikdən gəldi, yəni görüşə bilmirlər. Getmək də istəyir, çox istəyirdi getmək qardaşının yanına, atasının yanına əlbəttə ki, gedə bilmədi, yol yox idi. Belə, nətər deyim, o qədərə özündən çox böyük dostlar var idi, həmişə hamının dərdini çəkirdi. Həmişə elə bilirdi, elə bir əskərdən gələndən sonra da elə onun uzaq oradakı uşaqların dərdini çəkirdi, elə deyirdi ki, məsələn, Kərimov, Həsənov var, Mikailov var, amma elə bir uşaqlar var ki, orada dərdin çəkirdik, nətər oldular, nətər olacaqlar, tez-tez danışırdı. Bəlkə hər gün komandirə yığıb danışırdı, hələ əhval tuturdu. Məsələn, deyirdi ki, imkan olsa amma bir karopka dərman alıb apararam. Ağrı kəsici bir şey ki, başlar ağrıyanda, dişlər ağrıyanda uşaqlar hər dəqiqə sancasına gedə bilmirik. Çox çətindir yəni. Səngər olduğuna görə yəni, briqadada deyildi axı. Həmin günü də... Sentyabrın 21-i idi.
Yenə də ad günündən bir az sonra oldu. Avqustun 29-unda ad günü idi. Böyük oğlum da avqustun 18-ində oldu. Dedim, gəl ad günü eləyək, əskərdən də gəlmişsən, bir şey eləyək. Dedi ki, mama, elə qoynurlan Orxan da gəlsin, gələn il Allah qoysa atası da avqusta olur. Dedi, üçümüzün də ad günün bir yerə yığıb, bir böyük bir ad günü eləyərik. Özü getdi dostları ilə gəzdi, biraz da gec gəldi və kaş gələyindi də gec gəliydi, oturub gözləyərdik. Elə ad günündən biraz sonraydı da, sentyabrın 21-də evə paviska gəldi, könüllü getməyib, paviska gəldi. Sonradan uşaqlar dedilər ki, bu adın yazdırmış, yəni mən onu dəqiq bilmirəm. Amma paviska gəldi, çağırış vərəqəsi gəldi, işdə idi, deyim, yəni əskərdən gəlindən sonra bəlkə bir 10 gün ola bilər ki, dincəldi ya dincəlmədi. Elə bir işi də yox idi, hökumət yalnız evin gedirdi, fəhləli eləyirdi. İşləyirdi, bir yerlərdə də dostları ilə haradasa olsa işləyirdi, çalışırdı, dayanmırdı da, bir dəqiqə dayanmırdı. Yəni, təbiəti də elə idi ki, dayanmırdı. Evdə də oturanda biraz danışırdı, dururdu, gəzirdi, gedirdi, gəlirdi. Elə bir təbiət var, çox çılğın idi, çox çılğın idi, çox nadinc idi biraz da. İşdə idi, sentyabrın 21 günü işdə idi. Yəni, mən bildim, yəni, təbii ki, bir ana kimi çox qorxdum. Çox düzünü axtarsanız istəmədim, uşaq təzə gəlib, hələ bir özünə gəlməyib, hələ bir həqiqətən o ab-havadan çıxmayıb, indi çağırırlar. O aşağıdan belə gələndə, evə çıxanda qonşu dedi ki, ay qumru nə olur, elə bir, bəlkə də bir himə bənd idim, başladım ağlamağa, dedim ki, belə-belə də nurlanı çağırıqlar, çox da rahat oldum. Dedi ki, mənim əvim oğlu çox böyük şeydi ki, mayordu dedi, indi danışmışam ondan, elə bir xəbər var, bəli, aman rahat olma qumru, onları əskəri şey təlim aparırlar. Düzdür, nə qədər rahat ola bilərəm, amma yenə də bir çıxdım da evə qədər, elə bir saat keçmədi, özü də gəldi. Yoldaşımla telefonla danışdım, dedim ki, Nurlan belə çağırıblar. Dedi, yaxşı. Çox narahat oldu, gələ də bilmir, çox narahat oldu. Elə 5 dəqiqədən sonra yenə də qayıtdı, məni yığdı. Götürün telefonu, deyir ki, Nurlan enizə məni yığmışdı. Hə, məndən halallaşdı, deyir. Mənə dedi ki, ata, mən gedirəm, belə deyib, yəni mənə onu sonradan da yəni, bilirəm, deyir. Deyib ki, ata, mən gedirəm, bilmək olmaz başımıza nə gələcək, haqqımı halal elə mənə. Atası deyir ki, yəni mənim nə qədər sənin üstündə haqqım ola bilər, halal olsun, amma ay oğlu, o elə demədi ay, yəni. İnşallah qayıdıb gələrsən, nə deyə eşitmişəm, bilirəm, təlimə gedirsiniz, Allah qoysa qayıdıb gələrsən. Belə, bir də qardaşımla telefonla danışıb, əlbəttə ki, görüşə bilmədilər, danışıb qardaşımla da halallaşıb. Qardaşına deyir ki, mən ola bilər ki, qayıdıb gəlmərəm, onda, yəni sonradan, çox sonradan dedi, Orxan ki, mənə dedi ki, mama, ay Orxan, qaqa, bəlkə mən qayıdıb gələ bilmədim, amma anamı da sənə tapşırıram, bacımı sənə tapşırıram, yəni nəsildəki qızları sənə tapşırıram, belə deyib xalası qızlarımıza. Bir də deyib qaqa, mənlə ötürü dua elə Allaha ki, parça tükə olub gəlməyim da evə, mamamın üstünə belə qayıtsam da, elə də qayıtsam, bütün qayıdıb gəlməyim. Bunu Orxan sonradan deyib, çox çətinliklə danışdı Orxan, bunu Orxan hələ də danışa bilmir Nurlan haqqında. Döyüş vaxtı axırıncı əlaqəniz nə vaxt oldu? Yəni, artıq müharibə başlayandan sonra? Yəni, müharibə başlayandan sonra bir neçə dəfə danışdı. Gedəndən sonra tez-tez danışırdı. Sonra müharibə başlayandan sonra iki dəfə, üç dəfə danışdı. Bir dəfə deyim ki, danışdı. Məni başa salmaya, məndən vidalaşdı. Mən bacımın yanında idim, dedim ki, bacı bu məndən vidalaşdı. Çünki dedi ki, mama, nətərsizdir, səndən ötürü yaman darıxmışam. Dedim ki, mama da səndən ötürü yaman darıxıb. Dedi ki, atanın danışmışam mı? Dedim, danışmışam. Dedi, salam deyərsən. Bir də dedi, yaman çox darıxmışam, yenə dedi. Sonra da dedi, qardaşımdan ötürü bərk darıxmışam. Bərk darıxmışam, Hədicədən ötürü, qardaşımdan ötürü bərk darıxmışam. Bir də Mingəçevir suyundan ötürü dedi, yaman darıxıram. Buranın suyunun da adı yoxdur dedi, gəlib evə doyunca su içəcəm dedi. Nə bilim, başa salmırdıq da, ürəyim para-para oldu, yenə de dedim ki, ay oğul, inşallah, yəni telefonu yerə qoyub, çox pis vəziyyətə qaldım, dedim, bazı bu mənlə vidalaşdı. Ancaq ki, onu deyim ki, həmən 14 gün çəkdi getməklə gəlmək, çox qısa vaxtda,
Onu deyim ki, heç 14 gün nə tər keçibsə onu bilməmişəm də, ancaq ki, sağ olsun qızlar bazarında balacan dərinə qalıqlar, yedizdiriklər, yatızdırıqlar. Elə onu bilirdim ki, ancaq bir əlimiz göydə ki, ya Rəbbim, yanı balama dəymə, heç kəsin balasına dəymə, ay Allah, bir-bir də darbada şəhidlər gəlir. Belə, axırıncı dəfədə o neçə birə bomba düşəndə danışıb, götürdü telefonu, dedi ki, mama, bax gör, nə tərdi vəziyyət, mama, ora bomba atlarımı, dedim ki, hə, o atdılar, nə bilirsən, dedi ki, bilirəm, bilirəm. Götür qızı, dedi, düş aşağı, gör kim hara gedirsən, sən nənəm gelə get. Dedim ki, yaxşı, nənəm gelə gedərəm uşağı, nənə rahat edim, düz deyiz, mən inanın ki, evdən də çıxmadım, aşağıda düşmədim. Amma dedim ki, sən nə tərdirsən, hev olsun bala, mən indi nənəm gelə gedərəm, rahat olma. Ondan sonra da danışmadı. 4 gün danışmıyıq. 4 gün. 4 gün danışmıyıq. Həmən gündə, oktyabrın 8-də, yenə də ev işə sığışmıram da. Evə günortdan sonra qayıdırdım, bacım gəldiydim. O da dedi ki, məni gözlə, mən nəsə gedirəm. Dedim ki, mən gedirəm, sənə gələrsən, darıxıram, nəsə darıxıram. Çox, elə bir o şey, heç türə başa, yəni ifadə eləmək mümkün deyil. Da ki, o nədir, niyə darıxırsan, niyə beləsən? Onu gəldim, 10 dəqiqə bilirəm ki, padiyəzə girdim. 5-ci mərtəbədə yaşayırıq, 5-ci mərtəbədə elə bir padiyəzə çıxıram. Yəni, heç çıxmaq istəmirəm da, heç deyirəm, Allah qaydım, gedim, mamam gələməyə, qaydım, bacım gələməyə. Amma çıxıram, evə çıxıram. Yəqin ki, yəni çıxmalıyammış ki, çıxmışam da. Elə heç bir yarım saat keçmədi evə gəldiyimdən. Elə mən heç kəs deməyib, yəni bu deyə hamı soruşur ki, sən kim dedi, kim xəbər verdi. Heç kəs heç nə deyilmir. Belə bir dəfə qapı açıldı. Bacım girdi qapıdan, yeznəm girdi qapıdan, ağlaya-ağlaya. Görürək nə var, vəziyyət nədir. Elə bir kəlmə onu dedim ki, ay Allah, balam yaralanmış olsun, haradasa bir yerdə olsun. Yaralı olsun, gedib heç olmasa bir dəyə bilək, bir baxaq görək nə dərdi. Elə dalından da uzaqda olan qohumlar, qonşular, hamısı girdilər evə da mən ikinci bir söz demək lazım deyildi. Elə ancaq demədilər, yenə dedilər, yaralıdır, yaralıdır, ay qumru, biraz səbir ol, yaralıdır. Elə bir yarım saat keçmədi ki, elə qapıdan uşağı gətirdilər. Axşam idi artıq. Gətirdilər, evə qoydular. Bir səhərə qədər bir gecə qonağımız oldu. Peki də səhərə qədər çağırdıq, yəni başım üstündə. Yəni düzdür, mənim balam telefonda demişdi ki, mama, narahat olma, mən... Hər dəfə deyirəm onu ki, mən deyir ki, mama, çox möhkəm irəliyirik, çox elə bir döyüşlər gedir ki, heç narahat olma, mən bugün sabah qayıdıb gələcəm, özdə əlimdə bayraqla bu işimizi də qutaraq, mama, bundan sonra hər şey yaxşı olacaq, heç narahat olma. Biraz da birsiz vətər məndə bir his var idi, elə bilirdim ki, Nurlana heç nə olmaz. Çox çevik olduğuna görə, çox çevik idi, inan, hər bir vəziyyətdən çıxan, bilən bir uşaq idi da, dostları bir narahatçılığa düşəndə, bir dara düşəndə gəlib onu çağırırdılar ki, ay Nurlan, gəl bunu gedib bu iş, belə hər yerə, elə bilirdim ki, Nurlana heç nə olmaz. Amma yox, nə bilim. Allah sizə səbir versin. Ən çətin an, dünyanın durduğu bir an, həmən vaxtı, yəni içəri girən vaxtı dünya durur. Elə bilirsən ki, nəfəs almırsan, elə bilirsən ki, yaşamırsan. Yoxdur, yəni, həmin vaxt nə Orxan yada düşmür, nə Xədicə, nə özünün canın, heç bir şey, yəni, sadəcə olaraq istəyirsən ki, sən də balan harada, sən də orada olasan, gedəsən onda alayla. O hissləri keçirmişik. Mütləq demək istəyirəm ki, Allah-Tala heç bir evə o ağrını, acını, bəlanı salmasın. Bax, biraz bundan qabaq 7 nəfər. Şəhid gələndə elə bildim ki, yenə də Nurlan, həmən hissləri bir də yaşayırıq. Yenə Nurlan gəldi. Müngəçevirə də gəldi axı. Dünən sırağa gün olan hadisələr, məsələn 14 gün. İnanın ki, yəni o havadan çıxa bilmirik. Daha ki, elə bir reysə düşürük. Min şükür, heç olmasa bir-birini tanıyırıq. Əli biz orada şəhid anaları, ataları bir-birinə arxayıq, dayağıq. Mütləq qeyd eləmək istəyirəm biz bir-birinə. Yəni, çox yaxınıq, çox yaxınıq. O, ora giririk, o reysə düşürük, bilirik ki, məsələn, bugün imana gələk. Bir-birinizə təskinlik verirsiniz, müəyyən mənada bir... Bəli, bir... amma bu, belə-belə hadisələrdən yenə sarsılırıq. Mən özüm o qədərə sarsılıram ki, inanın, həmən günü, yenə də həmən Nurlan gələn kimi ayağa qalxa bilmirəm, heç nə eləyə bilmirəm. Deyirəm, ay Allah, yəni bu,
artık ya Rabbim bitsin. Artık bitsin. Amin. Artık inşallah ki bitsin bile. Sizin her birinize ben Allah'tan səbir diləyirəm. Allah köməyiniz olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həqiqətən də bu qəhrəman övladların hər birisinin sifət çizgisinə, onların baxışlarına nəzər yetirəndə onların necə də bir-birinə oxşadığını görür, onların necə qürurlu olduğunu görür, onların o baxışlarındakı o cəsarəti, o rəşadəti, o vətən sevgisini həqiqətən də hiss edir. Sanki onların hamısı elə bir eyni bir nöqtəyə baxırmışlar, sanki onların hamısının amalı biriymiş. Həqiqətən də bu 44 günlük savaş bizim qəhrəman oğulların bir amal uğrunda vuruşduğunu, bir amal uğrunda canlarını fəda elədiyini ortaya qoydular. Şəhidlərimiz qədər onların anaları da qəhrəmandır. Şəhid anaları bizim analarımızdır, şəhid övladları bizim övladımızdır, bizim qardaşımızdır, bizim ən yaxınımızdır, ən əzizimizdir. Biz hər zaman şəhid analarının yanında olmalıyıq. Biz hər zaman şəhidlərimizi necə ki uca tuturuq, bundan sonraki mərhələdə də şəhidlərimizə olan sayğımızı, diqqətimizi ən üst səviyyədə etməliyik. Çünki onlar bizə sözün həqiqi mənasında əbədiyyətə qədər olan bir qürur yaşatdı. Onlar bu xalqın, bu millətin qürurunu özünə qaytardı. Bir daha xatırladım ki, bizim qonaqlarımız Şəhid İlmar İbrahimovun anası Ümmü İbrahimova, eyni zamanda Şəhid Nurlan Məmşovun anası Qumru Məmşova idi. Hər iki şəhidimiz Mingəçevir Şəhidlər Xiyabanında uyuyur, Mingəçevir Şəhidlər Xiyabanında dəfn olunurdu. Məlim, çox üzr istəyirəm. Biraz imkan buyurun, varsa buyurun. Mütləq demək istədiyim bir şey var. Oğlumun çox yaxın bir dostu var idi, çox. Qardaş qədər yaxın, çox yaxın. Məsələn, Orxan qədər, ona bəlkə Orxandan daha yaxın bir dostu var idi. Qəhrəman, Nəsirov Qəhrəman Fərmanoğlu. Bir ikinci sinifdən onlar həmən günə qədər bəlkə elə bir gün olmazdı ki, görüşməyidlər. Bir-birinə o qədərə bağlı. İstəyirəm, qeyd edəyəm ki, Qəhrəman da mənim uşağımın üçüncü günü şəhid oldu, gəldi. Yəni, o da Mingəçevir Şəhidlər Xiyabanındadır. Həmən günü Orxana zəng eləyib mənim oğluma, deyib ki, Orxan, bugün icazə ala bilmədim, qardaşımın yan dəfninə gedə bilmədim, amma sabah yox, bir gün üçün icazə almışam, mütləq gedəcəm, birbaşa sizə, Qumruxana gedə da sizə gedəcəm birbaşa. Amma dediyi gün gəldi gəlməyinə, amma yəni şəhid olaraq, o da başımızın tacıdır, onu mən ən az nurlan qədər, mən onu çox istəmişəm, ən az nurlan qədər. Bir də mənim öz qardaşımın, doğma qardaşımın, Qəbələ rayonunda yaşayan doğma qardaşımın, bəli, oğlu da noyabrın 21-də ili çıxdı, dəfn olmuşdu noyabrın 21-də. Xocavənd uğrunda gedən döyüşlərdə. O da əskər idi. Əskərlikdə olduğundan 10-cu aya təzə keçmişdi. Yəni, 1-2 gün olardı ki, keçmişdi. Qələbədən 2 gün əvvəl, qələbə günündən 2 gün əvvəl Xocavənd uğrunda döyüşdə. O da elə bir o döyüş yoldaşları var, özündən biraz neçə yaş böyük bir insandır, danışır, deyir ki, heç deyir, qorxusu, ürküsü yox idi, heç belə deyir, dik gedirdi. Deyir, dedim ki, qoşqar, indi döyüşə giririk də, mən bilirəm ki, buradan qayıtmaq var, qayıtmamaq var. Bir çox deyir, çox elə bir deyir, üzümə çövrüldü, baxdı, dedi ki, belini, əlim də deyir, belimə qoydu, dedi ki, o... Bugün indi gedirik getməyinə, qayıdırıq, qayıtmırıq, onu Allah bilər. Allahdan nə gəlir onu görəcək. Ona görə də, bax, elə dediyim odur ki, elə bir qardaşım balasına şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bəli. Bizim şəhidlərimiz elə bir yol qoydular ki, elə bir missiyanın başlanıcını qoydular ki, onlar təkcə bu torpaqların bütövləşməsini təmin eləmədilər. Onlar həm də bu xalqın birliyini təmin elədilər. Onlar həm də İnsanların bir-birinə olan o münasibətini o dərəcədə yaxınlaşdırdılar ki, artıq bütün Azərbaycan vətəndaşlarının hər birisi özün o şəhid anasını, o şəhid ailəsinin yanında hiss edir. Və təbii ki, şəhid anaları da eyni dərdin daşıyıcısı olduqlarına görə, eyni yükün daşıyıcısı olduqlarına görə onlar da bir-birinə o dərəcədə yaxındılar, o dərəcədə bağlıdılar ki, onların o dərd ortaqlığı həm də onların qəhrəman övlad anası olmasını belə deyə ortaya qoyub. Çünki onlar qəhrəman övladlar yetişdirdilər ki, onlar bu xalqın, bu torpağın, bu millətin uğrunda öz canlarını fəda eləsinlər.